Hüquqşünas tələbələr üçün Biz Gələcəyin Vəkilləri adlı növbəti qış məktəbi başlayır. Düşərgə gənc hüquqşünaslarla Vəkillər Kollegiyası arasında əlaqələrin qurulması, hüquq fakültəsi tələbələrinin vəkillik peşəsi sahəsində biliyinin artırılması məqsədi daşıyır. Açılış tədbirində bildirilib ki, qış məktəbi tələbələrin bu sahədə biliklərini artıracaq, onların ixtisaslaşmasına böyük töhfə verəcək. Düşərgə martın 8-dən 10-una kimi Naftalanda keçiriləcək. 400-dən çox namizəd iştirak edib, 40 nəfər ən layiqləri, ən yaxşı motivasiya və əsaslandırma ilə çıxış edən tələbələr seçiliblər və önəmli məsələ odur ki, burada gender bərabərliyi təmin olunub, 40 nəfərdən 20 nəfəri xanımdır, 20 nəfəri kişidir və eyni zamanda bütün respublika əhatə olunur, o cümlədən Naxçıvan Muxtar Respublikası əhatə olunur. Gənclər yumşaq bacarıqlarla tanış olacaqlar, onlar həyatdakı fəaliyyətlərinə ayrı-ayrı istiqamətlər üzrə necə reaksiyalar göstərməyə, ayrı-ayrı işlərlə bağlı fikirlərini söyləməyə, bununla bağlı təlimatlandıracaqlar və sonra onlara bizim rayonlara səfərlərimiz də nəzərə tutulur.